Ordumuzun Şuşanı 8 noyabr tarixində işğaldan azad etməsiylə bağlı şəhərdə yeni təməli qoyulan məscid də simvolik olaraq 8 formasında tikiləcək. Məscidin 2 minarəsi 11 rəqəmini əks etdirəcək. Bu da 11-ci ayda Şuşa və Qarabağın işğaldan tam azad edilməsini ifadə edəcək. Prezidentin iştirakı ilə məscidin təməl qoyma mərasimi də təsadüfən seçilmədi. Bütün müsəlman aləminin müqəddəs Ramazan bayramı günü. Qafqaz Müsəlmanları İdarəsinin nümayəndəsi ilahiyyatçı Hacı Şahin Həsənli Realı bildirdi ki, klasik və modern üslubu özündə əks etdirən Şuşa məscidi gələcək nəsillərə tarixi mesaj verəcək. Sülh məramlı olduğumuzu dünyaya nümayiş etdirdi. Biz yalnız sülh üçün savaşırıq, biz təcavüzkarlıq etməmişik, biz müharibəyə başladığımız ilk gündən də sülhü təmin etmək üçün, düşməni sülhə vadar etmək üçün savaşırdıq. Çünki danışıqlarla bu baş tutmurdu, bu alınmırdı və biz təcavüzə cavab olaraq savaşa qatıldıq, müharibəyə qatıldıq. Biz müharibədən təzə ayrılmışıq, indi artıq Şuşada da həyat canlanır, artıq ümumiyyətlə o işğaldan azad olmuş ərazilərdə quruculuq işləri başlanıb və zaman keçdikdən sonra o sevincimizi ifadə edə bildik. Təbii ki, bu sevincə kövrək anlar da qarışmışdı. İlahiyyatçı Hacı Şahin Həsənli bayram namazının 30 ilə yaxın müddətdə işğaldan azad olunan Şuşada qılınmasına da münasibət bildirdi. Şuşa məscidi, Gövhər Ağa məscidi, indiyə qədər adını eşitdiyimiz bir məsciddə qədəm qoymaq və orada bayram namazını qılmaq. Bu bizim ancaq dualarımızda ola bilərdi, arzumuz ola bilərdi və bu arzunun neçə illik həsrətin bitməsi və bu arzunun gerçəkləşməsi insana sonsuz sevinc hissi yaşadırdı və məsuliyyət hissi üzərimdə hiss edirdim. Sanki xalqımızın hamısının hər bir vətəndaşımızın adından orada ibadət edirdi. Çünki hamının nəzəri Şuşadaydı həmin gün və həmin gün məsciddə ibadət edərkən bütün xalqın məsuliyyətini sanki insan bir anlıq öz üzərində hiss edirdi. Çünki xalqımızın hər birinin, yəni hər bir vətəndaşımızın ən böyük arzusu, arzularından biri Şuşa məscidlərini ziyarət etmək idi. Və biz o məscidə qədəm qoyandan qəribə bir həyəcan hissi bütün varlığımızı bürümüşdü. Ömrümdə bu qədər həyəcanlı olmamışam. Mütəmadi olaraq biz bayram namazları qılmışıq, çıxışlar etmişik, xütbələr oxumuşuq. Amma ən yadda qalanı bu olacaq həyatımızda. Və biz orada vəhdət namazı qıldıq. Orada yəni Azərbaycanda yaşayan ənənəvi məzhəblərin təmsilçiləri bir sırada dayanıb namaz qıldı. Bütün mədəniyyətlər sanki Azərbaycanda qovuşur, onlar bir-biri ilə qardaşlaşır. Bax, bu mədəniyyətlərin bircə yaşayışın təzahürü Şuşadakı olan tədbir idi və bütün müsəlman dünyasına ötürülən mesaj bundan ibarət idi ki, insanlığa o birlik, vəhdət nicat verə bilər. Şəhidlərimiz orada yad edilirdi. Bütün dualarda, tədbirlərdə, ibadətlərdə də şəhidlər müqəddəs ruhu yad olunurdu. Qeyd edək ki, Şuşada vaxtilə 17 məscid olub, lakin ermənilər onların əksəriyyətini dağıdıb. Yuxarı Gövhər Ağa məscidi prezidentin tapşırığına əsasən təmirdən çıxıb. Aşağı Gövhər Ağa və Saatlı məscidlərinin də təmirinə göstəriş verilib.